Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Şahverdiyev İnşallah Fətulloğlu müraciət eləmişdim Azərbaycan Vissa prezidentinə, Sahil Babayevə, Sosial Müdafiə Nazirinə. Ona baxmayaraq, Bərdaroyun Sosial Fondunun direktoru bir dənə çotçik alıb verdilər mənə. Çotçik işıqsız qalmışdıq, evimiz yanmışdı işıqla bağlı. Mənim bütün sənədlərimi alıb, yazıb qoyublar məşğulluğa ki, sənə mal da veriləcək. Mal da verilmir heç nə. 2 aydır məni yubadırlar, alda qoyublar. İndi də zəng vurublar mənə. Getmişəm ora, 40 manat asan xidmətə keçirmişəm. Sənədlərimi almışam, toplamışam, aparıb hamısını vermişəm, sosiala çıxarasıdırlar məni. Yenə sosiala da çıxarmırlar, ancaq başından eləyirlər. Mən yenə bir daha müraciət edirəm Sahil Babayevə. Mən Bərdaroyun Xəsili kəndində yaşayıram. Ermənistanda yaşamıram. O da Bərdəlidir, Bərdə rayonundandır. Öz qohumunu, əqrəbasını yollasın, bura baxış keçirsin ki, biz nə zülmdə yaşayırıq, iç zülmündə yaşayırıq. Baba, yaşadığımız yer budur, bu da bələdiyyənin ərazisidir, bələdiyyə ərazisində yaşayırıq. 6 nəfərlə qalmışıq bu evin içində. Ev vermirsiniz, evi qaşınkom verməlidir, razıyıq sizlə. Biz sosial yardıma çıxarın bizi. Əmək müqaviləsi mənə deyir, get bağla. Mən əmək müqaviləsi, sizin xəbəriniz var, Azərbaycanda neçə milyonla insan əmək müqaviləsiz işləyirlər. Mən də o cümlədən gedib, bu kənddə hər yanda gedib işləyirəm, 5 manata, 10 manata gün işləyirəm, əmək müqaviləsiz. Kimə deyirəm, əmək müqaviləsi bağlayaq, işlədiyim fəhləliyə deyir, sən yeri ged, obrisi fəhləni gətirirəm. Belə olmaz axı, bizə bir yəyə durun, sahib çıxın, dövlət yəyə dursun. Prezidentə məruzə eləyirsiniz ki, 185 ailəyə belə mal verdik, 10 nəfərə belə pul verdik. Hanı vermirsiniz axı, yalandan məruzə eləyirsiniz prezidentə. Prezidenti də alladırsınız. Millət niyə çıxır mitinqə? Ona görə çıxır ki, siz yönəldirsiniz. Məmurlar, nazirlər yönəldirlər birbaşa prezidentin üstünə. Qəsdən belə eləyirlər ki, millət qalxsın prezidentin üstünə. Amma prezidentlə heç bir millətin işi yoxdur. Biz razıyıq prezidentimizdən. Ondan başqa da İlham Əliyevdən başqa namizəd yoxdur. İkinci namizəd var, Mehriban Əliyevədir. Birincisi də İlham Əliyevdir. Başqa namizədi yoxdur Azərbaycan. Siz bu milləti yönəldirsiniz, ay nazirlər, məmurlar. Sizə mən səslənirəm ki, yönəltməyin prezidentin üstünə. Prezidentin göstərdiyi qayğının 1%-ni siz göstərin bu millətə. Göstərmirsiniz. Vallahi atam tamamilə iş qabiliyyətini itirifdi. İş qabiliyyətini tamamilə itirifdi. Respublikanski balansiyada aparıb yatızdırmışam. Sənətini alıb gətirmişəm. 6 aydır Bərdədə yatır, travmatologiya, Şəmi doktor baxır, Bərdədə yatır, balansiyada yatır. Qalx, xəstəxanasının kağızı var, qalxda da yatıbdır, malicə alıbdır, müayinə olubdur. Hamısı təsdiq olunub, əmək haqqı ilə bağlı vurmuşuq nazirliyə, hətta sosial nazirliyinə də götürüb aparmışam mən onu. Pis vəziyyətdə olurlar. Orada deyirlər ki, get Bərdə baxacaq sizin işinizə. Ancaq atırlar, o onun üstü atır, o onun üstü atır. Bərdədən də indi yekunda imtina gəlməyibdir. Kağız gəlib ki, Nəsim bazarının yanında travmatologiyadan yenə kağızı gəlsin. Travmatologiyadan mənim kimim var, həkimim var, gedim oradan kağız alım, neyniyim, mən nə ilə aparım, hansı pulla aparım. Prezidentin verdiyi 40 manat çörə pul ilə dolandıq, 6 nəfərə 240 manat. Anam 3-cü qrup 50-də 52 manat alır, bazım 3-cü qrup 50-də anadan gəlmə 50-də 52 manat pul alır. 340 manat 6 nəfərə ailəyə pul girir, 340 manatla 6 nəfər dolana bilmirik. Mən yenə müraciət edirəm nazirə Sahil Babayevə ki, bizə nümayəndə ayırsın, baxış keçirsin, bizə əncam qılsın, belə olmaz.